Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsmailli'de ölümle neticelenen yol nəqliyyat hadisesi baş verib. Qafqaz Info haber verir ki, qəza şəhər ərazisində qeydə alınıb. Hadisə zamanı Toyota markalı avtomobil, yolu keçən piyada 1979-cu il təvəllüdlü Mərdan Əhmədovu vurub. O, hadisə nəticəsində dünyasını dəyişib. Bildirilib ki, Mərdan Əhmədov ehtiyatda olan zabitdir.